Hello everyone, herkəsə salamlar. 8-ci sinif ingilis dili dərsliyinin növbəti dərsini keçirik. Unit 2, Lesson 4, 2-ci bölmə, 4-cü dərs. 1-ci tapşırığa baxırıq. Discuss the questions with a partner. Sualları yoldaşınızla müzakirə edin. Gəlin suallara baxaq. Do you like eating at home or in a restaurant? Why? Siz evdə yoxsa restoranda yeməyi xoşlayırsınız? Nəyə görə? İkinci sual, do you like celebrating parties at home or in a restaurant? Why? Siz şənlikləri evdə yoxsa restoranda qeyd etməyə xoşlayırsınız və niyə? Bu suallar sizə ünvanlanıb, ona görə siz cavablandırmalısınız. Keçirik ikinci tapşırığımıza. Read the part of the text message of two friends and answer the question. İki dostun mətn mesajının bir hissəsini oxuyun və suala cavab verin. Choose A, B or C. A, B və ya C variantlarından birini seçin. Gəlin oxuyaq. Hi Luna. Salam Luna. Have you seen the new restaurant next to our college? Sən bizim kollecin yaxınlığındakı yeni restoranı görmüsən? Its name is Taste of Home. Onun adı Taste of Home'dur. Yəni, hərfi mənası evin dadı deməkdir. Bu restoranın adıdır. Ona görə olduğu kimi tərcümə edirik. Hi Lala. Salam Lala. Yes, I have. Bəli. In fact, I was there last weekend. Əslində, keçən həftə sonu mən orada idim. Weekend həftə sonu deməkdir. My family celebrated my birthday. Mənim ailəm mənim ad günümü qeyd edirdi. We had a great time there. Biz orada gözəl vaxt keçirdik. I have just downloaded its menu. Mən indicənə onun menüsünü endirdim. Download, endirmək deməkdir. The food there looks delicious. Oradakı yeməklər dadlı görsənir. Yes, indeed. Elədir ki, var. We ate some Italian food like lasagna and risotto. Biz risotto və lasagna kimi İtalyan yeməklərindən yedik. The chef is Azerbaijani, but he cooks Italian food really well. Şef Azərbaycanlıdır, lakin o İtalyan yeməklərini yaxşı bişirir. I felt the taste of Italy here in Azerbaijan. Mən İtaliyanın dadını burada, Azərbaycanda hiss etdim. Felt, feel fiilinin keçmiş zaman formasıdır. I remembered the smell and taste of my grandmother's dish. Mən nənəmin yeməklərinin dadını və qoxusunu xatırladım. Remember, xatırlamaq deməkdir, burada isə keçmiş zamandadır. Have you ever eaten lasagna or risotto? Sən nə zamansa lasagna və ya risotto yemisən? I have never tried Italian food. Mən heç vaxt İtalyan yeməklərinin dadına baxmamışam. Try, sınamaq deməkdir. Tərcümədə dadına baxmaq kimi də deyə bilərik. Let's go to that restaurant together. Gəl birlikdə o restorana gidək. I'm sure you will love it. Əminəm ki, sən onu xoşlayacaqsan. That would be great. Bu əla olardı. Keçək sualımıza. What are they discussing? Onlar nəyi müzakirə edirlər? Variantlara baxırıq. A variantı Italian food, İtalyan yeməkləri. B variantı a restaurant, restoran. C variantı a birthday party, ad günü şənliyi. Burada biz oxuduq ki, İtalyan yeməklərindən söhbət gedir. Ona görə də A variantını doğru cavab kimi götürürük. Üçüncü tapşırığa baxırıq. Look at the bold-faced parts of the sentence in task 2. Çalışma 2-dəki cümlələrdə qalın yazılmış hissələrə baxın. Which of them refers to personal experiences or recently completed actions? Onlardan hansılar şəxsi təcrübələrə və ya bu yaxınlarda bitmiş hərəkətlərə istinad edir? B variantında isə an action or event that happened in the past. Onlardan hansı keçmişdə baş verən hərəkətlərə və ya hadisələrə istinad edir? Baxırıq, birinci qalın yazılmış ifadə have you seen? Yəni, nə zamansa görmüsən, bu cümlə present perfect-dədir. Yəni, indiki bitmiş zaman formasındadır. Bu, şəxsi təcrübəni ifadə edir, soruşur. Ona görə də bunu biz A variantına aid edə bilərik. İkinciyə baxırıq. I was there. Mən orada idim. Burada isə hərəkət keçmişdə baş verib və bitib. Ona görə də bu cümləni past simple-da götürəcəyik. Bu isə B variantına aiddir. Yəni, hərəkət keçmişdə baş verib.
Üçüncü, my family celebrated my birthday. Mənim ailəm mənim ad günümü qeyd etdi. Hərəkət baş verdi keçmişdə və bitdi. Demək bu da B variantına aiddir. Dördüncü, we had a great time there. Biz orada yaxşı vaxt keçirdik. Bu hərəkət də yenə də baş verdi və bitdi. Past simple-a aiddir. Ona görə də bunu da B variantına aid edirik. Beşinci, I have just downloaded its menu. Mən indicənə onun menüsünü endirdim. Bu hərəkət bu yaxınlarda baş verir və bitərək nəticəsi indi bilinir. Yəni present perfect-dədir. Ona görə də bu A variantına aid olunacaq. 6-cı, we ate some Italian food like lasagna and risotto. Biz lasagna və risotto kimi İtalyan yeməklərini yedik. Biz yedik. Bu cümlədə yenə past simple-dir, yəni keçmiş qeyri-müəyyən zaman formasındadır. Çünki hərəkət həmin vaxtı baş verdi və bitdi. 7-ci, I felt the taste of Italy. Mən İtalyanın dadını hiss etdim. Felt past simple-dadır. Yəni bu hərəkət də keçmişdə baş verdi və bitdi. Eyni ilə 8-ci də olduğu kimi I remembered. Yəni mən xatırladım. Bu da yenə də B variantına aid olacaq. 9-cu, have you ever eaten? Sən nə zamansa yemisən? Bu isə yenə də şəxsi təcrübələrə istinad edir. Ona görə də bunu A variantı kimi götürürük. Present perfect-dədir. 10-cu, I have never tried Italian food. Mən heç vaxt İtalyan yeməklərinin dadına baxmamışam. Bu da yenə də şəxsi təcrübələrə istinad edir. Yəni present perfect-dədir və A variantına aid olacaq. Keçək növbəti səhifəmizə. Bu səhifədə ilk bizi qarşılayan qrammatik qaydadır. Demək, burada biz present perfect ilə past simple-ın fərqlərini öyrənəcəyik. Gəlin 118-ci səhifəyə baxaq. Demək, cədvəlin bu hissəsində past simple-ın işlənmə yerləri göstərilib, digər hissəsində isə present perfect-in, yəni indiki bitmiş zaman formasının işlənmə yerləri göstərilib. Gəlin birinci past simple-dan başlayaq. Past actions that took place immediately one after another. Bir-birinin ardınca dərhal baş verən keçmiş hərəkətlər. Məsələn, he woke up, had breakfast and left home. O yuxudan durdu, səhər yeməyini yedi və evi tərk etdi. Hər üçü keçmiş zamanda və bir-birinin ardınca baş verib. Demək, bu zaman biz past simple-dan istifadə edəcəyik. Past habits or states which are now finished. Keçmiş vərdişlər və ya vəziyyətlər hansı ki onlar artıq indi bitiblər. Məsələn, when I was 10 years old, I walked a lot. 10 yaşımda mən çox gəzirdim. Yəni bu vərdiş mənim 10 yaşım olanda var idi, lakin indi artıq bitib. A complete action or event which happened at a stated time in the past. Keçmişdə müəyyən bir zamanda baş vermiş tam hərəkət və ya hadisə. Misal üçün, I visited my grandparents last Friday. Mən keçən cümə günü nənəm və babamı ziyarət etdim. Last Friday is the stated time in the past. Yəni, keçən cümə günü keçmişdə bildirilmiş bir vaxtdır. Bu hərəkət keçmişdə baş verib və bitib. Bu zaman past simple-dan istifadə etməliyik. Dördüncü, complete past actions not connected to the present with a stated or implied time reference. İndiki zamandakı vəziyyət və ya nəzərdə tutulmuş vaxtla keçmiş bitmiş hərəkətin əlaqəsiz olması. Bu nə deməkdir? Mikhail Müşfiq wrote a lot of poems. Mikhail Müşfiq çoxlu şeirlər yazıb. He is dead, he won't write anymore. Yəni bu o deməkdir ki, o ölüb və bir daha o yazmayacaq. Time expressions used with past simple. Keçmiş sadə zaman forması ilə işlənən ifadələr. Bunlar hansılardır? Xüsusən zaman zərfləridir. Yesterday, dünən. Last week, keçən həftə. Ago, əvvəl. Then, o zaman. When, nə zaman. In 2020, etc. 2020-ci ildə və s. Bu kimi zaman zərfləri əgər cümlədə varsa, demək həmin cümlə past simple-dadır. Yəni keçmiş qeyri-müəyyən zaman formasındadır. Keçək present
perfectin, yəni indiki bitmiş zaman formasını işlənmə yerlərinə, recently completed actions and whose results are visible in the present. Bu yaxınlarda bitmiş hərəkət və bitdikdən sonra nəticəsi indiki zamanda bilinir. Məsələn, he has written a paragraph. O, paragraf yazıb. Yəni, we can see the paragraph. Biz indi paragrafı görə bilərik. Keçmişdə bitib və nəticəsi indi bilinir. İkinci işləmə yerinə baxaq. Actions that started in the past and continue up to the present with stative verbs. Be, have, like, now, etc. Keçmişdə başlayan və indiyə qədər sabit fiillərlə davam edən hərəkətlər. Bunlar hansılardır? Be, olmaq, have, var, vardır, like, xoşlamaq, now, bilmək və s. Baxaq, I have had a computer for 2 years. Mənim 2 ildir ki, kompüterim var. Bu hərəkət keçmişdən başlayıb və indiyə qədər davam edir. Experiences, təcrübələr. Məsələn, I have tried windsurfing. Mən külək sörfingini sınadım. Bu o deməkdir ki, bu işi edib və bu təcrübəyə sahib olub. Demək, burada biz present perfect-dən istifadə edəcəyik. Dördüncü işləmə yerinə baxaq. Actions which happened within a specific time period which is not over at the time of speaking. Danışıq zamanı bitməmiş, müəyyən bir vaxt çərçivəsində baş verən hərəkətlər. We use today, this morning, or evening, or week, or month, or year, etc. Biz istifadə edirik today, bugün, this morning, bu səhər, this evening, bu axşam, this week, bu həftə, this month, bu ay, this year, bu il və s. Əgər bu zaman zərfləri cümlədə varsa, demək bu cümlə present perfect-dədir. Yəni, indiki bitmiş zaman formasındadır. Məsələn, I have spoken to her twice today. Mən bugün 2 dəfə onunla danışdım. Bugün bitmədən mən onunla danışmışamsa, demək bu cümlə present perfect olacaq. The time period today is not over yet. Yəni, bugünün vaxt çərçivəsi bitməyib. I may speak to her again. Yəni, mən onunla yenidən bir daha danışa bilərəm. Əgər zaman bitməyibsə, həmin vaxt çərçivəsi bitməyibsə, demək bu present perfect olacaq. Time expressions used with present perfect. İndiki bitmiş zamanla istifadə olunan ifadələr. Just, indicə, evə, nə zamansa, nevə, heç vaxt. Already, artıq, yet, hələ, recently, bu yaxınlarda, so far, indiyə qədər, since, bəri, for isə yenə də zamanı bildirən ifadədir. Bütün bu ifadələr əgər cümlədə varsa, bilməliyik ki, həmin cümlələr present perfect olacaq. Yəni, indiki bitmiş zaman formasında olacaq. İndi qayıdaq 4-cü tapşırımıza. Can you use past simple or present perfect with these time expressions? Bu zaman ifadələri ilə past simple və ya present perfect-i istifadə edə bilərsinizmi? Example-a baxırıq. Last week, past simple. Yəni, last week keçən həftə deməkdir. Bu, hansı zamanın zaman zərfidir? Yəni, hansı zamanın olduğunu bildirir? Əlbəttə ki, past simple-ı. Yəni, keçmiş qeyri-müəyyən zaman formasını. Baxın, burada da keçən həftə deyilmişdir. Bundan başqa ola bilər last month, keçən ay və ya last day, keçən gün, last year, keçən il. İfadələr, bu kimi ifadələr past simple-ı bildirir. Yaxşı olar ki, hər iki tərəfdə olan zaman zərflərini əzbərlədikdən sonra 4-cü tapşırığı edəsiniz. Birinci, already artıq deməkdir. Demişdik ki, already hansı zamanı bildirir? Əlbəttə ki, present perfect-dir. Ona görə bura P, P yazırıq. Yəni, present perfect. İkinci, in 2020, 2020-ci il. İlləri bildirərkən hansı zamanı istifadə edirdik? Əlbəttə ki, past simple-da. Ona görə bura yazırıq PS. Üçüncü, yet hələ deməkdir. Bu, hansı zamana aid idi? Əlbəttə ki, present perfect-ə aid idi. Dördüncü, since I was 8. 8 yaşımdan bəri.
Biz demişik ki, since hansı zamanla işlənirdi? Bəli, present perfect ilə işlənirdi. Ona görə yenə də PP yazırıq. 5-ci, since last summer, keçən yaydan bəri. Yenə də since var. Demək bu da present perfect-dədir. 6-cı, for 4 years. 4 ildir ki. For da present perfect-i bildirir. Ona görə burada PP yazırıq. 7-ci, at 5 o'clock, saat 5-də. Burada dəqiq bir vaxt göstərilib. Ona görə də bunu aid edəcək past simple-a. Ona görə də PS yazırıq. 8-ci, just indicə deməkdir. Bu da yenə də baxırıq ki, present perfect-i bildirir. Ona görə PP yazırıq. 9-cu, recently, bu yaxınlarda deməkdir. Bu da yenə də present perfect-i bildirir. 10-cu, on Wednesday, yəni çərşənbə günü. Bu, keçmiş zaman formasını bildirir. Yəni, present simple-ı bildirəcək. 11, never, heç vaxt, heç bir zaman deməkdir. Bu da yenə də present perfect-i bildirir. 12-ci, 5 minutes ago, 5 dəqiqə əvvəl. Biz burada ego-nu görürük. Ego əvvəl deməkdir, past simple-a aiddir. Ona görə bu cümlədə past simple-da olmalıdır. 13, evə nə vaxtsa, nə zamansa deməkdir. Bu da present perfect-i bildirir. 14-cü, yesterday dünən deməkdir. Yəni, past simple-dır. Və nəhayət, when I was 5, mənim 5 yaşım olanda. Bu da yenə də keçmişdə baş verən hərəkətdir. Ona görə, past simple buna aid olacaq. 5-ci tapşırığa baxırıq. Complete the sentence with the correct forms of the verbs in brackets. Mötərizədə verilmiş feillərin düzgün formasında işlədərək cümlələri tamamlayın. Use past simple or present perfect. Keçmiş qeyri-müəyyən zaman formasından və ya indiki bitmiş zaman formasından istifadə edin. Example-a baxırıq. Last weekend we ordered sushi for dinner. Keçən həftə sonu biz nahara sushi sifariş etdik. Burada last weekend var, yəni keçən həftə sonu var. Əgər bu zaman zərfini görürüksə, demək bu cümlə əlbəttə ki, past simple-da olacaq. Yəni, o da feilini mötərizədən çıxardırıq və sonuna ed şəkilsi artıraraq onu keçmiş zamana gətiririk. Ona görə olur ordered. 1-ci, my friend Akif never drink milkshake. Mənim dostum Akif heç bir zaman süd kokteyli içmir. Burada isə never sözünü görürük. Bu zaman zərfi hansı zamanı bildirir? Bəli, present perfect-i bildirir. Ona görə bu cümləni present perfect-i işlətməliyik. Demək olacaq, my friend Akif has never drunk milkshake. Drink feilinin feili sifət forması drunk olacaq. 2-ci, when I was a child, I eat a lot of vegetables. Mən uşaq olanda çoxlu tərəvəzlər yeyirdim. Bu cümlə isə keçmişdə adət halını almış hərəkəti bildirir. Biz demişdik ki, keçmişdə adət halını almış, lakin indi bitmiş hərəkəti hansı zamanda işlədirdik? Əlbəttə ki, past simple-də işlədirdik. Yəni, buradakı it feilini mötərizədən çıxardıb, qaydasız feil olduğu üçün ate formasına gətiririk. Və yerinə qoyuruq. I ate a lot of vegetables. Mən çoxlu tərəvəzlər yedim. 3-cü, he never worked in a restaurant. O, heç bir zaman restoranda işləməyib. Burada yenə never-ni görürük. Demək, bu cümlədə present perfect olacaq. Ona görə olacaq, he, having, üçün şəxsin təkində forması necə olur? Has never worked in a restaurant. 4-cü, after Rebecca have breakfast, she go to school. Sonra Rebecca səhər yeməyini yedi və məktəbə getdi. Burada isə hərəkət ard-arda baş verib. Biz demişdik ki, hərəkət ard-arda keçmişdə baş verirsə, demək bu cümlələr hansı zamanda olacaq? Yadımıza salaq, past simple-də olacaq. Yəni, keçmiş qeyri-müəyyən zaman formasında olacaq. Ona görə olacaq, after Rebecca had breakfast, she go nəyə çevrilir? Went-ə çevrilir. She went to school. O məktəbə getdi. 5-ci, he not eat anything since morning. O, səhərdən bəri heç nə yeməyib. Burada since-i görürük.
bəri deməkdir. Hansı zaman formasını bildirirdi? Yadımıza salırıq ki, present perfect-i bildirirdi. Demək bu cümlə present perfect olacaq. He has not eaten anything since morning. 6-cı sual cümləsidir. Evəni görürük burada. Evədə hansı zamanı bildirirdi? Present perfect-i bildirirdi. Ona görə olacaq. Sualda nə qabağa keçir? Köməkçi fiil qabağa keçir. Yəni have, you, ever, eaten. Sən nə zamansa yemisən Korean food, yəni Koreya yeməklərini. 6-cı tapşırığa baxırıq. Complete the text with the past simple or present perfect forms of the verbs in brackets. Mötərizədən verilmiş feilləri keçmiş sadə zaman formasına və ya indiki bitmiş zaman formasına istifadə edərək cümlələri tamamlayın. Kamil is a 26-year-old chef. Kamil 26 yaşlı şefdir. He be a chef for 12 years. O 12 ildir ki şefdir. Burada hərəkət baş verib və nəticəsi hələ də davam edir. Yəni, indi də davam edir. Ona görə də bu cümlə present perfect olacaq. He has been a chef for 12 years. O 12 ildir ki şefdir. He be born in a small village in Quba. O Quba'da kiçik kənddə anadan olub. Bu hərəkət isə keçmişdə baş verib və bitib. Demək, past simple-də olacaq. Be feilinin keçmiş zaman forması nədir? Was və were-dür. Yəni, təkdə was olur, cəmdə were olur. Burada he üçün şəxsin təkindədir. Ona görə olacaq was. He was born in a small village in Quba. In 2010, his father opened a restaurant. 2010-cu ildə onun atası restoran açdı. İli bildirir. Bu il artıq bitib. Demək, bu cümlə past simple-də olacaq. Ona görə də feili çıxardırıq və ed şəkilsi artırırıq. Çünki qaydalı feildir. Olacaq, his father opened a restaurant. Kamil started working at his father's restaurant when he was 14 years old. Kamilin 14 yaşı olanda atasının restoranda işləməyə başladı. Bu hərəkət 14 yaşında baş verdi və bitdi. Demək, bu cümlədə past simple-də olacaq. Started. At first, it not be very easy. İlk vaxtlar asan olmadı. Bu hərəkətdə yenə də keçmişdə baş vermiş hərəkətdir. Keçmişdə də bitib qalıb. Olacaq, it was not very easy. He cannot cook well. O, yaxşı bişirə bilmir. Burada isə can-in keçmiş zaman forması necə olacaq? Could olacaq. He couldn't cook well. O, yaxşı bişirə bilmirdi. Then he started watching food bloggers on YouTube. Sonra o, YouTube-da yemək bloggerlərinə baxmağa başladı. Yəni, bu hərəkəti yenidir. Keçmişdə baş verdi və bitdi. Ona görə bu da qaydalı feil olduğu üçün olacaq started. Then he started watching food bloggers on YouTube. He already learned how to cook Italian, Japanese and Mexican dishes. O, İtalyan, Yapon və Meksika yeməklərini necə bişirmək lazım olduğunu artıq öyrənib kimi tərcümə edəcəyik. Already present perfect-i bildirirdi. Ona görə bu cümlədə present perfect olacaq. He has already learned. Recently, he created his own food blog. Son zamanlar o öz yemək blogunu yaradır. Son zamanlar olduğu üçün, yəni bu söz olduğu üçün, demək bu cümlədə present perfect olacaq. He has created his own food blog. He already make more than 20 videos for the blog. O blog üçün 20 videodan artıq video düzəldib. Burada da already var, demək present perfect olacaq. He has already made more than 20 videos for the blog. He wants to become a very famous chef one day. O bir gün çox məşhur şef olmaq istəyir. Şef dedikdə, yəni aşbaz nəzərdə tutulur. Aşbaz olmaq istəyir. 7-ci tapşırığa baxırıq. Work in pairs, cütlərlə işləyin. Imagine that you are exchanging messages with your partner. Təsəvvür edin ki, tərəfdaşınızla mesaj mübadiləsi edirsiniz.
Ask and answer questions about past events and personal experiences about eating in a restaurant. Keçmiş hadisələr və restoranda yeməklə bağlı şəxsi təcrübələr haqqında suallar verin və onları cavablandırın. Use past simple or present perfect. Keçmiş qeyri-müəyyən zaman formasından və indiki bitmiş zaman formasından istifadə edin. Bunu da yenə də özünüz yazmalısınız. Şəxsi təcrübələrinizə və ya hadisələrə istinad edərək suallar verə və onları cavablandıra bilərsiniz. Bugünlük də dərsimiz bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. İzlədikdən sonra kanala abunə olmağı və bəyən düyməsini basmağı unutmayın. Goodbye!